Bəy, yeri gelmişken siz qeyd etdiniz Amerika Birleşmiş Ştatlarında mətbuatın azad olması, öz polisi haqqında, öz hüquq mühafizə orqanlarının qeyri-qanuni əməllərini çəkib efirə verəcək dərəcədə azad olmasından söhbət açdınız. Çox gözəl yerə toxundunuz. İnkişaf etmiş ölkələrdə, nümunəsi, yəni qabacıl ölkələrdə, demokratiya sarıdan inkişaf etmiş ölkələrdə bu adi haldır. Ancaq bax bugün bayaqdan biz danışırıq, qeyd edirik cəza çəkmə müəssisələrində, müvəqqəti saxlama müəssisələrində. Ancaq bugün Azərbaycanın özündə hüquq müdafiəçilərinin özləri belə şiddətə məruz qalırlar. Özləri belə deyək ki, hörmətsizliyə məruz qalırlar. Belə deyək ki, bu yaxınlarda elə sizlərə, Rüfət Cəfərova və sair əməkdaşlarınıza qarşı polis şöbəsində həyata keçirilən addımlar, qeyri-insani rəftar, bundan əlavə jurnalistlər Sevinç Sadıqova, Fatimə Mövlanlı və sairlərə qarşı sərgilənən polis vandallığı bunu demək Aynen. əsas verir. Sanki bu sistem özü başdan ayağa bir barbarlıq üzərində qurulub. Sanki bu sistemdə yuxarıların qərarlarını aşağılar, heç bunlar bir-birini tanımaq istəmirlər. Bir uyğunsuzluq var. Adətən bilirsiniz, avtoritarizmin özündə də bir qanuna uyğunluq olmalıdır. Yalnız yuxarıdan gələn göstəriş əsasında. Ancaq burada artıq yəni məslək itib, burada artıq bilirsiniz o ipin ucu əldən gedibdir. Kim nə cür istəyir öz daxili eqosuna, öz daxilindən gələn o aqressiyasını qarşısındakı insanlara belə deyək, nümayiş etdirir. Yəni özündən vəzifəcə böyüklərin qarşısında əyilir. Özündən vəzifəcə aşağıları taftalayıb məhv etməklə məşğuldur. Sanki bu gün belə götürək də Rusiyanın Ukraynada insanlara qarşı attığı addımlardır. Sadəcə biraz fərqli cəhət ondadır ki, bizdə konkret vurub öldürmürlər. Yəni, bu Bəli. hardan qaynaqlanır sizdə bu cəmiyyətdə? Bəli, cəmiyyətdə əlbəttə ki, bu laqeyd münasibət dediyimiz kimi cəzasızlıq mühitidir. Cəzasızlıq mühiti ondan ibarətdir ki, hər bir məmur hər hansı qanun pozuntusuna, belə deyək, hər hansı işgəncə faktına və yaxud da zorakılığa yol verən hər hansı məmur özündən bir üst məmur arxayındır. Yəni, bu vəziyyətin real göstəricisi bundan ibarətdir. Yoxsa belə deyək də, Tofiq Yaqublu özü-özünü döyüb bəyanatını vermək Azərbaycanda kimin ağlına gəlirdi? Yəni bu, hər hansı dövlət orqanının nəzarəti olsaydı, Daxili İşlər Nazirliyinin üzərində və yaxud da Daxili İşlər Nazirliyinin bu bəyanatı verən orqanının üzərində, əlbəttə ki, bu dərəcədə gülünc formada biabırçılığa yol verməzdilər. Çünki hər şeyi qoyuram qırağa. Tofiq Yaqublu bu hakimiyyətin rəqibidir. Tofiq Yaqublu Azərbaycan hakimiyyəti tərəfindən arzu olunmaz bir şəxsdir. Tofiq Yaqublu tənqidi fikirləri tərəfindən, hakimiyyət orqanları tərəfindən sevilməyən bir şəxsdir. Mən nümunə olaraq Tofiq Yaqublunu götürürəm, yəni digərlərini də nümunə olur. Bunların hamısını qoyuram kənara. Amma burada bir dövlətin adına bir biabırçılıq var. Yəni idarəçi bir komandanın adına bir biabırçılıq var. Yəni belə nümunəni götürürəm, lap üzv olduğum Azərbaycan Xalq Cəbhəsi partiyasından. Elə bir dənə yazı yazmaq olar ki, məsəl üçün deyirəm, elə bir çıxış eləmək olar ki, hansısa canlı efirdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü olaraq, funksioneri olaraq bununla bağlı hər kəs partiyamı təbrik eləyər, özümüzü təbrik eləyər ki, çox sağ olun ki, belə bir çıxış elədiniz. Həqiqətən də çox uğurlu bir çıxış idi, çox uğurlu bir yazı idi, çox yaxşı bir analitik fikirlərimiz oldu və s. Və yaxud da elə bir çıxış eləmək olar, elə bir yazı yazmaq olar ki, bununla bağlı hər kəs məsxəriyə qoyar Azərbaycan həminki siyasi partiyanda, adamın özündə ki, bu adamı nəyə çıxarmışsınız da efirə, yəni bu rəzalətdir. Onu düşündüyümüzə görə çalışırıq ki, hər şey yaxşı olsun, düzdürmü? Çünki bir mühit var da, yəni o nəzarət mexanizmi var və o türklərin sözü olmasın, insan özünə ona görə çəki düzən verir. Azərbaycan hakimiyyətində həminki o cəzasızlıq mühiti var, həminki o dediyimiz kimi hərc-mərcli mühiti var deyənə belə bir gülünc bəyanatı hansısa dövlət orqanı özünə icazə verə bilir. Bu yaxınlarda şahidi olduz da Buça qətliamı ilə bağlı Rusiya hakimiyyəti Mariya Zaxarova nə açıqlama verdi? Montaj olunmuş videolardır və Ukrayna ordusu özü törədib Buçanı və hal-hazırda Rusiyanın üzərinə atıblar. Yəni diktaturaların aşağı yuxarı üzdən hamısı bir-birinə oxşayır. Yəni hamısının mahiyyəti eynidir, hamısı bir-birinə oxşayırlar. Biz xatırlayırıq, belə deyək də, ümumiyyətlə Ukraynada hadisələr başladığı ərəfədə Rusiya hakimiyyəti hansı bəyanatları verirdi? Ukraynada baş verənlər xüsusi əməliyyatdır və Rusiyada ruslar ora xilas eləməyə gedib, Ukrayna xalqını Ukraynadakı hakimiyyətin əlindən xilas eləməyə gedib.
eyni bəyanatlar Azərbaycanda bugün meydanlarda belə deyək, insanlar dəyənəkdən keçiriləndə, döyüləndə, mənim atam Zəfər Əhmədovun 1 və 11 dekabr aksiyalarında qolu sındırılanda, Paşa Dadaşzadə, AXCP fəalının qolu sındırılanda, Tofiq Yaqublu elə bir ki, tanınmaz hala salınanda Azərbaycan hakimiyyətinin polis qolu, mən burada yəni Daxili İşlər Nazirliyi demək istəmirəm, çünki Daxili İşlər Nazirliyi özü ad olaraq müstəqil bir orqan olmalıdır. Da siyasətə qarışmayan, heç bir siyasi kimliyi olmayan, siyasi mənsubiyyəti olmayan, Azərbaycan dövlətinin qoruyucusu olmalı olan bir orqandır. Amma Azərbaycan hakimiyyətinin polis qolu ona görə bu formada adlanır ki, bugün Azərbaycanda faktiki olaraq iqtidarın belə deyək, bir dayaq dəstəsinə, bir qoruyucusuna çevrilir. Yəni yeni Azərbaycan partiyasının qoruyucusu rolunu həyata keçirir Azərbaycanda polis orqanları. Və meydanda apardıqları həmin ki o amansızlığın, həmin ki o zorakılığın sonradan açıqlamasını verdilər ki, polis meydanda sadəcə olaraq aksiya iştirakçıların və digər vətəndaşların təhlükəsizliyini təmin edir. Təhlükəsizliyi hansı formada təmin elədiklərini də çox yaxşı gördük də, yəni yenə bildirirəm o baş verən dəyişikliklər və s. Çox təəssüflər olsun ki, bu vəziyyətdə yenə bildirirəm, elə bir vəziyyətə gəlib çıxıb ki, burada artıq Azərbaycanda hansı orqana təkliflər vermək, hansısa hakimiyyət orqanları ilə belə deyək, müştərək bir müzakirələr aparmaq, bunlarla bağlı hər hansısa formada diyaloq imitasiyası eləmək, sadəcə olaraq yardan yara şikayət eləməyə bənzəyir. Ona görə ayrı-ayrı vaxtlarda buna belə deyək, tərəfdarlarımız olub, tərəfdaşlarımız olub, buna cəhd edən görünən nəticə onu göstərir ki, yəni burada artıq başqa bir seçim qalmayıb. Yəni burada artıq Azərbaycan xalqı tam şəkildə, yenə bildirirəm, kütləvi şəkildə Azərbaycanda siyasi hüquq və azadlıqlarının tələbinə qalxmalıdır və Azərbaycanda demokratik açılımlar yalnız Azərbaycan hakimiyyətini hər hansı güzəştə məcbur eləmək yolundan keçir. Bu formada. Elə.